Fırlatının arpacaylı kendi. Bizim bir grupumuzun durduğu çan yer oradı, mövqe bir oradadı. Ermənilər yaşayır anasının ürəyi. Kanalımıza Laçın rayonundan əskərlərimiz tərəfindən video göndərilib. Videoda əskərlərimiz erməni danasını kəsib bişirdiklərini deyir. Video zamanı əskərlərimiz öz salamlarını da göndərməyi unutmayıblar. Çəkiliş zamanı düşmən tərəfindən atəş səsləri açıq aydın eşidilib. Və bununla da Ermənistan tərəfinin atəşkəsi pozduğunu bir daha açıq-aşkar görürük. Əskərlərimizin gurur verici görüntülərini sizlərə təqdim edirik. Danışın görək. Bunu aşağı düşür. Ama çəkir bu. Deməli kəsib verək. Fura Laçının nə kəndi idi? Arpacəli kəndi. Bizim bir qrupumuzun durduğu kənd yer oradı, mövqe bir oradadı. Yuxarıda, yuxarı. Laf yuxarı qayalıq, laf qayalıq. Buradan yaxın görsənir. Xatçını qırmamışsınız. Yəni, taborun durmadığı yerdə getdi kəşfət 5 nəfərlə durdu orada. Laf birinci. Ermənilər yaşayır danasının ürəyi. Atdılar ha, diqqət ol. 21-də salam olsun, 21-də. Şərəfsiz o dağdadır, bax, orada. Sağ bizdədir. O da belə ağa. Bax, oradan atırlar, şərəfsizlər, oradan atırlar. Bu erməni iti. Bax, buralar hamısı bizdədir, bax, buralar hamısı bizdədir. Komandirim adlan. Mən buradan bayankamatıma yaxşı ürəkdə olursa salamlar söyləyirəm. Bayankamatıma. Tamiz et, tamiz qatda.